Azərbaycan kino aktyoru, Azərbaycan SSR-i xalq artisti, Azərbaycan SSR-i dövlət mükafatı laureatı, prezident təqaidçisi Rasim Balayevi daha yaxından tanıyaq. Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Rasim Əhməd oğlu Balayev 8 avqust 1948-ci ildə Ağsu rayonunda anadan olmuşdur. 1965-ci ildə Ağsuda Orta Məktəbi bitirmiş, 69-cu ildə Azərbaycan Dövlət İncəsənət İnstitutundan bitirmişdir. Rəsim Balayev ilk dəfə Bakı Kino Studiyasında Ulduzlar Sönmür əsərində kiçik bir rola çəkilmişdir. Oynadığı Nəsimi, Babək və Dədə Qolquz filmindəki rollarla tamaşaçıların sevgisini qazanmışdır. Azərbaycan Film Kino Studiyası nəzdində fəaliyyət göstərən kino aktyor, teatr studiyasında da çalışmışdır. Böyük və çətin rollardan əlavə Rəsim Balayev kiçik rolları da oynamışdır. Bu şirin söz azadlıq, sənin birinci saatın, xoşbəxtlik səhnəsi, mən hələ qaydacağam, birşi gün gecə yarısı kimi filmlərdə də o epizodik rollar oynamışdır. Özbək film, Mosfilm və başqa studiyalarda filmlərə çəkilmişdir. 1990-cı ildən 18 yanvar 2013-cü ilə qədər Azərbaycan kinematoqrafçılar ittifaqının katibi olmuşdur. Mükafatlarını isə saymaqla qurtarmaq olmaz. Azərbaycan SSR əməkdar artisti fəxri adı 23 dekabr 76-cı ildə, Azərbaycan SSR xalq artisti fəxri adı 1 dekabr 82-ci ildə, Azərbaycan SSR dövlət mükafatı laureatı 26 aprel 86-cı ildə Atları yəhərləyin bədii filmində Səlim bəy roluna görə, Şöhrət ordeni 7 avqust 98, Şərəf ordeni 1 avqust 2018, Cəfər Cavparlı mükafatı isə 28 oktyabr 2019-cu ildə. Yüzlərlə rollara çəkilən Rasim Balayev 2020-ci ildə Ana və Pastelyon filminə çəkilmişdir.